Hörmətli izləyicilərim, hoş gördük sizi yenidən. Maraqlı bir mənzili göstərəcəm sizə. Doğrudan da sözün əsr mənasında təmirin pik nöqtəsidir. Elə bir zövqlə, elə bir maraqlı fantaziyayla mənzili təmir edirlər ki, mən gün ərzində sizlə mənzillərdə oluram da biri sizlə paylaşıram. Bu mənzil harikalar diyarıdır. Təsəvvür edin ki, mənzildə xırda momentlər var da, yunantılar var təmir zamanı, siz də təmir edin dəyir, bir başqası da onlara önəm vermiyor, bu mənzilə ona önəm verir. Hamısını sizə detaylı kimi göstərirəcəm. İlk öncə haradan başlayaq? Başlayaq yerləşmə yerimizdən. Biz Mirəli Qaşqardayıq, şəhərin mərkəzində Nəsimli Polis İdarəsinin arxasında olan yeni, təhtəz olan pilot layihə Novastroykanın 12-ci mərtəbəsində. 153 kvadrat, 3 otaq təmirli mənzil. Başlayaq təqdimatımıza, dəyərli izləyicilər. Qapıdan girdik, bizi çox gözəl birinə hol gözləyir. Baxın koridora, koridorda olan işləmələrə, dekora, boya, asma tavana. Burada girişdə belə bir oturmaq üçün, əyləşmək üçün yer var, dizayn kimi qoyublar. Girdin, əhqabları soyundun, giyindin. Otaqlar da sizə göstərəcəm. Evdə bir fərahlıq var, bir gözəl bir hava var. Yəni bunu satmaq üçün falan demirəm. Çox sevdim mən bu evi, bilirsiniz, hisslərimi sizlə həmişə bölüşürəm. Gəlin girişdə olan bir dənə hamama baxaq. Girən kimi bir dənə belə bir hamam. Deyən yığın. Hər şey dörd gözlük, tamamlı gözlə, şkafına kimi. Kafe, metlaq, dartma tavana baxın zəhmət olmasa. Elə bir ki, hamam o deyil qonaq otaqlasan. Rəng baxımları insanın gözünü görmür. Qapıların ünlülüyünə baxın, standartdır. Qapı ünlüdür, yəni ofislər kimi deyil. Keçək haram göstərdim sizə. Bu otaqlar axıra satmayaq. Keçək məhbəq sizə göstərmək istəyirəm. Şkafa da baxın, keçə. Dolaba gönlüm. As bütün yay, qış faltalarını bura. Möhtəşəm bir dolabdır. Qiymət də çox nasibdir. Axıra kimi baxın, biliyoruz, sizə deyəcəm. Buyurun mətbəxə, xanımların ən çox bəyəndiyi isə mətbəxdir. Bu mətbəxin məynarısı çox bəyənəcəksiniz. Mətbəx mebelin quruluşuna, düzülüşünə, dizaynına baxın. Vurulmuş aboy, işıqların dekorasiyası. Yer ağzı parakətdir. Alıb parakəti vurub yerə. Parakətin rəngi də əzləyəcəyəm. Aboy rəngi ilə, mebel sanki tamamlayırlar bir-birində. Yəni, xit bir amaqlıdır, röya amaqlısıdır, elə fikirlər. Dəhşətdir. Burada pərdələr də var. Buranı mərmər edirlər. Balkona çıxışı var buradan. Gəlin, buradan çıxan balkona. Balkonun təmirinə baxaq. Bunu əlavə yıxdırıb, yəni bunu bina özə eləmir də bilirsiniz. Ev mənzili remont edən adam çox zövqlüdür. Bunu bir dənə dəyişdirib, bax bunu. Kondisionerin suyuna qədər, bir gün əvvəlində sizə demişdim, incə məqamlar var ki, biz öz evimizi odan eləmirik də. Kondisionerin suyuna qədər fikirləşib ki, yəni axmasın, yerə batmasın, damcılamasın, yaşırmaya vedrəzə qoyulmasın da, burada su getdi, yaşayın. Bu baxışıdır. Məktəb düz evin yanında Yeni Sovcan Partiyasının binasıdır. Nəsim Polis İdarəsinin arxası tərəfə düşür. Yeni pilot binadır. Yəni təptəzə bir bina, təptəzə bir mənzil. Bu da bunun təmiri, balkon təmiri. Kollektor da buna yığı var. Bomber, reduktor, soram, qaz sayqacı. Hamısı. Gəlin buradan keçək. Yox, buradan keçmək üçün jaluz var. Fırana obus otaqlarda keçək. Zala. Buyurun, gəlin. Zalla tanış olaq, zalın quruluşuna baxın, yəni sakitçi ilə baxın, görün, necə gözəl təmirli bir zaldır, aboylar,
Divan Kreslo. Burada bir tane Samsung'un HD televizyonu koymuşsunuz baba baba. Emin ol bura. Yanında dinamikalarda bir tane akşamlar teleserial. Təsəvvür edin. Partlayış. Dizayn çok maraqlıdır. Pərdəsi. Bir tane tavanı görsək izləyicilerim var. Gönlüsün. Qara. Ah. Qara ah. Aboyların rəngine tamamlayıb bir-birini. Burada böyle bir pərdə və bir yaxud dediğim için balkona buradan bir başa çıxışı var. Allah olarak açtım kapını, çıxdım. Orada dekor üçün yerler var. Şimdi burada yəni ki, alet şekilleri, toyda olan şekilleri koyarsınız. Mesela üçün maraqlı. Oturanda həmişə bax, nostaljistler yaratsın. Bu zaldır. Eşyalar kalıb evin içində satılarken. Hər şey, nə görürsünüzsə, sonra ayaqqabı, yəni gir evə. Hər şey hazır. Keçin yatan otaqlarını göstərdim sizə. Qaxıların şəbəkəsi de maraqlıdır, iyi durulara. Söhbət dəyərindən getirir də qiymətindən, zövdən gelir söhbət. Buyurun keçin. Bu da bir yatan otaqı. Girə bir dənə tavanla üst durun. Orada görüşməyinə baxın. Yön necə maraqlı durur. Pərdələr. Burada öz mebelinizi təsəvvür edin. Canlandırın gözünüzdə ki, almışsınız mebellərinizi, boyunuzu yaşayırsınız. Kansı nə yerdə oradadır, hər şey düşünülüb. Evdə yaşayış olmuyor da, təptəzədir. Təmirli çalışacağım, dostumuz da deyir, 10 gün olar qutar qalmasa. Təkcə bunun, əzləyəcəm, kvadratı 150 manatdır da, o güzgürlüyün içi kvadratı. Yani, bunlar əlavə şeylərdir. Adi bu, deyir, yanından çanlar da var. Bunun da kvadrat çox bahadır, təmir zamanı bunlardan istifadə edir. Bu otağa da geçer. Bu da bir növbəti otağıdır. Bu otağın özünə məxsus görüntüsü var. Aboylar, tavan, daxma tavan və pərdələr. İçində hamamı da var. Gəl hamama da baxın. Şey, Allah hamıya kismet edilsin. Ne kaldı? Her şeyi görsettim demem babam. Gel geçer kaydara. Ne kaldı? Değerli izleyicilerim. O kutlamda götürürüm. Hocam, yetin aşağı. Kıymetli mi size deyim? Demeli 298 bin manat kıymetidir. 153 kvadrat 298 bin manata bu gördüğünüz ev tərcih satılır. Eğer almaq istəyirsinizsə, məzən gəlin mənə, gəlin görsədim, daha da endirim elətdirəcəm. Yəni mən söhbət elədim ki, izləyicim gəlsə filan dedi, problem yoxdur. Endirim edərəm. Doğrudan da dəyər. Evlər çoxdur. İstər mənim səhifəmdə, istər digər səhifələrdə fərqi yoxdur. Amma bu evin görüntüsü, havasını mənim də bir yerdə o hissi yaşadı. Canlı-canlı. Qərar sizindir. Gedirəm növbət çəkilişə, izləməkdə qalın, görüşərik. Sağ olun.